zamanlarda xarici mediaya da müraciət etmək lazımdır və edirəm. Ən çox da çalışıram Türkiyə mediasıyla bağlı. Bülent Ersoydan bunları ilə bağlı bəzi açıqlamalar gəlib. Ən varlı qadınlardan birisidir. Qadınlardan ya kişilərdən. Belə o sual yaranır da. İndi Bülent Ersoy da gələr Türkiyədən. Mən nə bilim şikayətçi olar ki, Saray Səfra həm mənə qadın deyir, həm kişi deyir. Özü bilən məsləhətdir. İstəyir hansından olur olsun, özü bilər. Əsas odur ki, çoxlu paraları var və konsertdə olub, konsert zamanı diqqət çəkən açıqlamalar verir. Sevgi istəyirəm, pulum çoxdur, amma ac it istəməliyəm. Ac it istəməliyəm. 70-80-ə yaxın yaşı var. Yenə də sevgi istəyir. Bizdə də belə qadınlar var. İndi təbii ki, təkcə bu show biznes cəmiyyəsində yox, elə belə sıradan bir qadınlar tanıyıram. 75 yaşı var, 78 yaşı var. Deyir, sevmək istəyirəm, sevilmək istəyirəm. Sevgiyə ehtiyacım var. Mənim gülməyim gəlir. 50-dən sonra qadınlar nə sevgi? Sakit həyatınızı yaşayın da. Canınız ağrıdır, dirsəyiniz ağrıdır, nə bilim ombanız ağrıdır, dizləriniz ağrıdır. Sakit həyat yaşayın da. Niyə özünüzə problem açırsınız? O da deyir ki, sevgi istəyirəm, pulum da çoxdur. Amma ac it istəməliyəm. Yəqin kişilər nəzərdə tutur ki, yəni onun da pulu olsun da, ac olmasın. Bunu təbii ki, konkret nöqtəsi xəbər verir ki, ilk dəfə olan 2 dəfə evli olan Bülent Ersoy şəxsi həyatı ilə bağlı maraqlı etiraflar edib. Bülent Ersoy daha sonra yaraşıqlıdırsa olsun, bütün bu pulları kimə verəcəm? Yəni ki, oğlan istəyir, yaraşıqlı olsun, pulları da ona xərcləsin. Belə, nə bilim, bu pulları olan və yaşlı qadınların, yenə deyirəm, bilmirəm, qadındır, kişidir. Yəni, bu insanın belə fərqli düşüncəsi mənə çatmadı. Saray Səfura Bahadurdan.